Salam değerli izleyiciler, Azərbaycan Dili və Ədəbiyyat fənnindən çoxsaylı testlər işləmək və həmin sualların doğru cavabları ilə tanış olmaq istəyirsinizsə, ekranda gördüyünüz Azərbaycan Dili və Ədəbiyyat Telegram kanalına qoşula bilərsiniz. Bu kanalda 10.000-ə yaxın müxtəlif suallar paylaşılmışdır ki, həmin suallar Dövlət İmtihan Mərkəzinin test toplularından, model suallarından, olimpiyada suallarından, müxtəlif nəşriyyatların keçirdiyi sınaqlar və test banklarından, o cümlədən özümün müəllifi olduğum suallar toplanmışdır.